sistem ölkədə avtoritarizm möhkəmlənməsinə meyillidirsə, məzari pənav olmasın, başqası olsun. Yeni o seçki saxtalaşdırılacaq. Azərbaycanda növbədən kənar parlament seçkilərinin keçiriləcəyi gözlənilir. Müxalifət partiyalarının bu seçkidə iştirak edib etməməsi hələ də məlum deyil. Çünki müxalifət cəmiyyətindən bu haqda fərqli fikirlər səsləndirilir. T18 hərəkatı başqanı Ruslan İzzətli ölkədə növbədən kənar parlament seçkiləri olacağı təqdirdə bu seçkidə iştirak edəcəklərini bildirib. Eyni zamanda o bildirir ki, uzun müddətdir ölkədə hakimiyyətin ötürülməsi də hiss olunur. Biz 2016 referendumdan sonra diqqət eləsək, hakimiyyətin bir ötürülmə senarisini izləyirik və 2018 prezident seçkilərindən sonra bu siyasət daha aktivləşdirildi və bunun son bir növ finalda parlament seçkiləridir. Bir baxışımız budur ki, hakimiyyətin ötürülməsi və sonda qanunverici orqanında ona uyğunlaşdırılması. İkincisi, hakimiyyət bilir ki, getdikcə vəziyyət gərginləşir, ölkədə iqtisadi vəziyyət gərginləşir, beynəlxalq qədər bərbad bir durumdadır və parlament seçkilərini önə çəkib istədiyi kimi o seçkinin keçirilməsini istəyir. Əgər parlament seçkiləri fevrala salınsa, həm universitetlərdə tələbələrin imtahanda olması, həm hava şəraiti və namizədlərin lazımı qədər çalışa bilməməsi, çünki bir çox namizədlər noyabrda fikirləşirdi, noyabrda seçkilərdi və bir çoxlar da ona uyğun adım atacağını düşünürdü. Bu həm də onu göstərir ki, hakimiyyət seçkidən qorxur. Yəni, bizim bir çox dostlarımız seçkini boykot edir və düşünür ki, seçkiyə getmək hakimiyyətin marağına uyğundur. Əgər seçkiyə getmək hakimiyyətin marağına uyğun idirsə və hakimiyyət seçkidən qorxmursa, seçkiləri vaxtında keçirərdir. Yəni, istər prezident seçkiləri, istər parlament seçkilərini keçiriləcək parlament seçkiləri növbədən kənar keçirilməsi və zamandan tez edilməsinin bir səbəbi də budur. Yəni, hakimiyyət seçki prosesinin aktiv olmasını istəmir. Və parlament seçkiləri prezident seçkilərindən fərqli olaraq daha bir önəmli seçkidir. Çünki burada artıq 5-6 şəxsin mübarizəsi yox. 125 seçki dairəsi üzrə, əgər namizədlər olacaqsa, 125 seçki dairəsi üzrə aktiv olacaq. Və hakimiyyət ən narahat olduğu məsələ aktivliyin olmasıdır. Düşünürəm ki, seçki prosesinin həm hüquqi, həm siyasi bir mübarizə olduğu üçün hakimiyyət bunu növbədən kənar edərək, istədiyi bir seçki mühitinin formalaşdırılmasını istəyir. Amma təbii ki, biz siyasi institutlarla çalışacağız ki, hakimiyyətin istədiyi o seçki mühiti yaranmasın və daha aktiv olsun və namizədlərimiz, təsdiq keçilərimiz və bizi inanan insanları seçki yaparaq. Əgər insanlar seçkiyə gedəcəksə və çalışacaq da getsinlər və bizə seçəcəklərsə, bizə səs verəcəklərsə, biz bizdən öncəkilər kimi seçki saxtalaşdırıldı. Yalnız məhkəmələrə müraciət edək yox, biz bütün hüquqi və siyasi yollarını istifadə edib öz səsimizi qoruyacaq. Biz ümumiyyətlə ölkə idarə etməsinin parlamentar sistemə keçirilməsinin tərəfində, yəni Azərbaycan kimi ölkələrdə, demokratiya ənənəsi olmayan bir ölkələrdə parlamentar sistem ən yaxşı idarə etmə formatını düşünürük. Ümumiyyətlə, dünya beynəlxalq təşkilatlarının demokratiya indeksinə baxsaq, demokratiyanın ən yüksək olduğu ölkələr parlamentar respublikanın hakim olduğu ölkələrdir. Yalnız Amerika istisna təşkil edir ki, orada prezidentlik üsulu dairəsidir, amma daha demokratik bir ölkədir. Amma digər avtoritar ölkələrə baxsanız, hər biri tək adamın idarə etməsindədir. Ölkə parlamentar respublika keçəcəksə, o zaman düşünmək olar ki, bəli, 125 seçki dairəsi üzrə yox, 150 seçki dairəsi üzrə və bəlkə daha çox seçki dairəsi üzrə şəxslər parlamentdə təmsil oluna bilər. Amma önəmli ölkədə referendum keçirilməlidir və referendumla konstitusiya dəyişdirilməlidir və ölkəni idarə etmə institutu parlamentar respublika keçirilməlidir. Deyəm, 8 hərəkatının hər zaman vurğuladığı və hədəfi ölkədə parlamentar sistemin qurulmasıdır və ölkədə rifahın, demokratiyanın, bir rifah dövlətinin və bölgənin güclü bir dövlət olmaq istəyirsə, mütləq parlamentar respublika olmalıdır. Ruslan İzzətli bildirir ki, ölkə idarə etməsi parlament idarə etməsindən keçirilməlidir. Eyni zamanda bir sıra siyasilər qeyd edir ki, Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahov olan yerdə demokratik seçkidən söhbət gedə bilməz. Lakin Ruslan İzzətli bildirir ki, fərdlərin dəyişməsi heç nəyi dəyişmir. Ümumiyyətlə, bu cür sistemlərdə şəxslər və fərdlər həllici rol oynamır. Bəlkə qərarı daha sərt edər, bəlkə daha sərt alətlərdən istifadə edir. Amma sistem əgər saxtalaşdırmağa meyillidirsə, sistem ölkədə avtoritarizm möhkəmlənməsinə meyillidirsə, məzari pənav olmasın, başqası olsun. Yenə o seçki saxtalaşdırılacaq. Təbii ki, seçki komissiyaları siyasi tərəflərin iştirakı ilə formalaşmalıdır. Seçki məcəlləsi, siyasi sərbət toplaşma azadlığı yönündə hakimiyyət fundamental addım atmalıdır. Amma bunlar yoxdursa, bu demək deyil ki, biz boykot edək və pasiv seçkini izləyək. Məsələn, mən sizə bir örnək çəkə bilərəm Çilidə. Çilidə hərbi bir rejim idi, Pinochet rejimi.
MSK-sı bizdən bərbad, seçki sistemi bizdən bərbad, siyasi mühit bizdən də bərbad. Və gənclər təşkilatlandı və bir pozitiv bir kampaniya apardılar. Və həmin kampaniyanda özündə əks etdirilən bir məşhur No filmi var. Yəqin çoxlar da onun filmi izləyir. Biz deməyənlər də məsləhət görəlim ki, seçki öncəsi o filmi izləsin və çox bir pozitiv bir filmdir. Həm də Çildə seçkidə necə qalib gəldi gənclər onu göstərir. Gənclər bir pozitiv kampaniya apardı. İnsanlar ümitsizdir, bir qorxu rejimi vardı və düşünün, hərbi bir rejim vardı ölkədə. İnsanlar seçkiyə gəldir. İlkin MSK Pinochet iqtidarının seçildiyini göstərir yüksək səslə, amma insanlar küçəyə çıxdı. Və nəticədə Pinochetin öz komandasının böyük bir hissəsi keçdi artıq müxalifətə tərəf, yəni gənclərə tərəf. Pinochet durumu gördü və məcbur oldu ki, seçilmiş şəxsləri tanısın və hakimiyyət dəyişdi. Bu cür örnəklər bir çox ölkələrdə var ki, o ölkələrdə sistem, mərkəz seçki komissiyaları, seçki məcəlləsi, ümumiyyətlə siyasi mühit o qədər demokrat deyildi, amma dəyişik oldu. Biz bəzən demokratik seçkini yanlış yerdən tələb edirik. Yəni, biz bu hakimiyyətdə necə demokratik seçki tələb edə bilərik? Çünki bu hakimiyyət bilir ki, demokratik seçki olacaqsa, seçki komissiyaları bərabər hüquqda formalaşacaqsa, ölkədə sərbəst toplaşma azadlığı təmin ediləcəksə, efir vaxtı siyasi nüstlara və namizətlərə tanınacaqsa, bu artıq ucacaq. Hökumət bunu düşünür ki, növbədən kənar seçki keçirir, bunu düşünür ki, namizətlərin çoxun qeyddə alınır, bunu düşünür ki, siyasi partiləri təzyiq edir. Biz demokratik seçkiləri xalqdan tələb etməliyik. Çox təəssüf ki, son 2005-dən sonra bütün seçkilər xalq aktiv olmuyor və aktiv olmadığı üçün hakimiyyət istədiyi saxtakarlığı edir. Biz xalqı inandırmalıyıq ki, siz gəlin səsinizi verin. Demokratik ölkədə vətəndaşın bir hüququ var, səs vermək. Avtoritar ölkələrdə həm də ikinci bir hüququ yaranır, bir öhdəlik yaranır, həm də onu qorumaq. Vətəndaş görsə ki, onu seçkiyə çağıran institutlar və şəxs onun səsini qoruyacaq, biz insanları seçkiyə aparırıq və görsə ki, həqiqətən biz seçilmişiksə və seçki mühidi bizim qalib gəldiyimizi göstərirsə, biz səsimizi qorumalıyıq, hissiyası və hüquqi tərəfdə. Çox təəssüf ki, indiyə qədər bu olmadığı üçün biz yalnız ən rahat yolu nədir? Məsələn, boykot edək, hakimiyyətdən deyək ki, sərbət toplaşma azadlığının seçki məcəlləsini və digər fundamental hüquqların bərpası yönündə addımlar atmayacaq. Əksinə daha da pisləşəcək. Nəticədə nə baş verir? Siyasi nüstlarla xalq arasında bir uçurum yaranır, apolitik bir toplum formalaşır və nəticədə hökumət istədiyini edir. Legal deyil, hökumət legaldır. Yəni, biz deyirik ki, prezident seçkiləri saxtalaşdırıldı, biz deyirik referendum saxtalaşdırıldı, biz deyirik bu parlament saxtalaşdırıldı. Amma bu parlament sonra verdiyi qərarlar biz əməl etmək zorunda qaldıq və bəzən hər hansı bir çıxış edəndə həmən parlamentin qərarlarına istinad edirik və yaxud da 2018 seçkilərində müxalifət boykot elədi və İlham Əliyev legal deyil, amma İlham Əliyev bundan sonra Fransa və Avropanın bir çox ölkələrinə səfər etdi. Yəni, necə legal deyil və daha sonra, bir 6 ay sonra biz həmən adamın çıxışına və ya sənəncamlarına istinad edirik. Yəni, bu legal deyil İlham Əliyevin seçilməsi, bu parlament legal deyil, bu bizim auditoriyamızdan kənara çıxan bəyanat deyil. Ona görə mən tərəfindəyim ki, seçkilər ciddi çalışmalıdır. İnuslar, təbii ki, kimsə boykot edir, kimsə qatılır, bu hər bir siyasi inusun və siyasi durumun öz seçimidir və buna da hörmət etməliyik. Seçkiyə qatılanlar hökumətə işləyir demək nə qədər etik deyilsə, boykot edənləri də aşağılamaq o qədər də etik deyil.